Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. İsmayıllı rayonunda qətl hadisəsi törədilib. Unikal Əyin məlumatına görə hadisə bugün axşam saat 19:30 radələrində İsmayıllı şəhərindəki kafelərdən birində qeydə alınıb. Rayon sakini 1958-ci il təvəllüdlü Ağamalıyev Füzuli Səmidoğlu bıçaq xəsarəti ilə xəstəxanaya çatdırılsa da orada dünyasını dəyişib. Hadisəni törədən şəxsin kimliyi araşdırılır. Faktla bağlı İsmayıllı rayon prokurorluğu tərəfindən araşdırma aparılır.